Mahir Zeynalov, Portbaqı Bazar İstehsalat və Restoran bölümünün rəhbəri. Ümumiyyətlə, biz belə düşünürük ki, vaxtaşırı satışla məşğul olan insanlar təlimlər keçməlidirlər. Yəni biz digər fəaliyyət yerlərimizdə, həmçinin burada da çalışırıq ki, bunu vaxtaşırı edək. Və düşünürük ki, zərurət yarandığı üçün və biz bu şirkətə daha çox önəm verdiyimiz üçün və düşündüyümüz üçün ki, bu şirkət bizim yəni istədiyimiz tələbləri daha yaxşı yerinə yetirəcək, onun üçün bu təlimlərə başladıq. Dat qrupu seçməkdə əsas səbəb yəni sizin haqqınızda bizə verilən referanslar, digər yerlərdə keçdiyiniz təlimlər və onların nəticələri bizi qan etdiyi üçün biz düşündük ki, daha yaxşı olar ki, bizim işçilərə təlimi SAT Qrup şirkəti keçsin. Biz bir çox təlimlər görmüşük və bizim əməkdaşlara bir çox təlimlər keçilib. Amma SAT Qrup şirkətinin əsas bizim xoşumuza gələn təlimlərdə əsas xoşumuza gələn tərəfi yəni orada çox maraqlı təşkil edilməsi təlim. Yəni işçilərin böyük bir maraqla digər dərslərə qatılmaq istəmələri, yəni onlar üçün çox maraqlı olmağı, həm öyrənirlər, həm orada onlar üçün elə bir təlim təşkil olunur ki, onlara çox rahatdır, anlaşılıqlıdır, işçilər daha yaxşı başa düşürlər bunu və təbii ki, bunda yaxşı nəticələr olacaq. Təbii ki, təlimlərdən sonra işçilər o təlimlərdə öyrəndiklərinə, bildiklərini iş prosesində yerinə yetirməyə çalışırlar və bir müddət də artıq bu təlimlər baş tutub. Bu müddət ərzində işçilərdə xeyli dəyişikliklər hiss edirik və onların müştərilərlə, qonaqlarla rəftarları, daha çox satmağa meyilli olmaları bizi həddən artıq qanə edir. Həmçinin SAT Qrup şirkətinə böyük minnətdarlığımızı bildiririk bu təlimi yüksək səviyyədə keçdikləri üçün. Rəhbəri Azad Qəhrəmanova və bu təlimi çox böyük zövqlə aşılayan Murad Qəhrəmanlıya böyük minnətdarlığımızı bildiririk və digər şirkətlərə də SAT Qrup şirkətinə müraciət etmələrini tövsiyə edirik. Çünki həqiqətən SAT Qrup şirkətinin keçdiyi təlim tam fərqlidir, çox əlverişlidir və inşallah ki, bütün şirkət işçiləri üçün və daha səmərəli üçün daha faydalıdır. Təşəkkür edirik, çox sağ olun.